yaxshi yomon ish qilar bo'lsang, bir kun uning adosini ko'r. Yaxshi yomon ish qilar bo'lsang, bir kun uning adosini ko'r. Odamlarning ustidan kul sayay, oxirida xatosini ko'r. Odamlarning ustidan kul sayay, oxirida xatosini ko'r. Thank you.
qədər yaşın Osmanlı bulsa da İgin bu başın Kəttəmi, kiçikmi Ötədir yaşın Osmanlı bulsa da İgin bu başın Yoklar həm buladı Qavmı qardaşı Təqdirin közgüdür Kürəvirəsə Niksən ikkənim Orayirəsə Təqdirin közgüdür Kürəvirəsə Niksən ikkənim Orayirəsə Ne eksen ekkenin, ora verirsen.